Salamu alaykum dəyər şəxslər. Kimya 7-ci sinif 1.11, yəni Avogadro qanunu, qazların molar həcmi mövzusundan bəzi test tapşırıqlarının video həllərinə baxaq. Deməli, birinci tapşırığımız belədir. Eyni şəraitdə 6 litr propan da olan molekulların sayı 3 litr asetlenda olan molekulların sayından neçə dəfə çoxdur? Dəyərli şəxslər, Avogadro qanununa görə n1/n2 = V1/V2. Qazların bərabər həcmlərində bərabər sayıda molekullar olur. Ona görə də biz deməli n1 bölünsün n2-ni bizdən istəyir burada. Ona görə də biz n1 bölünsün n2-ni V1 bölünsün V2 şəklində yaza bilərik. Bu da bərabərdir. V1-imizin əvəzinə 6 litr, V2-nin əvəzinə 3 litr verilibdi. Bu da bərabərliyi 2. Sualımızın düzgün cavabı D variantı. Keçirik növbəti tapşırığa. Deməli ikinci tapşırığımız 4.48 ter metan neçə qramdır? Dəyərlərlə hər bir qazın 1 molu e, deməli 22,4 litr həcm tutur normal şəraitdə təbii ki. Və bir də 1 mol e, onun molar kütləsi adlanır və molar kütlədə ədədi qiymətcə MR-ə bərabərdir. Deməli 22,4 litr metan qazının kütləsi eləyəcək 16 qram. Bəs 4,48 litrinin kütləsi eləyəcək x. X də buradan bərabər olacaq. 3.2. Yəni sualımızın düzgün cavabı A variantıdır. Keçək növbəti tapşırığıma. 3-cü tapşırığımız. Deməli bizə maddələr verilibdi, maddə miqdarları, yəni mol sayıları hər birində bərabərdir, həcmləri soruşur. Avogadro qanununa görə qazların bərabər həcmlərində bərabər sayda molekullar olur. Yəni əgər molekula sayıları bərabərdirsə, bu o deməkdir ki, onların mol sayıları bərabərdir. Onda həcmləri də bir-birinə bərabər olmalıdır. Ona görə sualımızın düzgün cavabı B variantı olacaq. Baxın, mol saylarını bizə bərabər vermişdi. A-lar vermişdi ona görə. Keçirik 4-cü suala. Hansı qazların normal şəraitdə sıxlığı eynidir? Daha şəxslər sıxlığın eyni olması üçün molar kütləyinin olması. Çünki qazın normal şəraitdə həcminin düsturu bu şəkildədir. ρ = m bölünsün 22.4. 22.4 sabitdir. Əgər m-lər bir-birinə bərabər olarsa, deməli belə çıx qazlarının sıxlıqları da bir-birinə bərabərdir. m də bayaqlar vurğulamışıqdı ki, ədədi qiymətçi m də bərabərdir mr-ə. Deməli bir-bir qazların mr-in hesablamalıyıq. Hansı qazların mr-i bir-birinə uyğun gəlirsə, deməli onların sıxlıqları da eynidir. Birinci qazımızın mr-i 44-dür. Niyə? Çünki karbon 12-dir, oksigen də 16-dır, ayağında da 2 var. Yəni 16-nı 2-yə vururuq. 12 ilə də 32-ni toplayanda 44 eləyir. 2-ci maddəmizə baxırıq. Karbon özü deməli 12 də ayağında da 2 var. 12-ni 2-yə vururam elə də 24. Hidrogen də 1 də ayağında 2 var. 1-i 2-yə vurdum elə də 2. 24-ünə 2-ni toplayanda elə də 26. 3-cü qazda 44 eləyəcək. Niyə görə? Çünki karbon 12-ni 3-ə vururam elə də 36. Hidrogen də 1-i 8-ə vururam elə də 8. 8. 36-nə 8-i toplayanda elə də 44. Digəri 4-cü qaz Karbon 12-də ayağında da 2 var. 12-ni 2-yə vururam, elə də 24. Hidrogen də bir də ayağında 6 var. 1 6-ya vurdum, elə də 6. 24 + 6 yarı 30. Deməli baxın, MR-ləri bərabər olan bu iki maddə, yəni 1 və 3-dür. Deməli onların normal şəraitdəki sıxlıqları da eynidir. Ona görə sualımızın düzgün cavabı D variantıdır. Növbəti tapşırığımıza baxaq. Hansı qaz havadan yüngüldür? Dərir şəxslər qazın havadan ağır olması üçün Mərinin 29-dan artıq olması lazımdır. Havadan yüngül olması üçün isə 29-dan daha balaca olması lazımdır. Və bizə havadan yüngüldür deyirsə, onda sualımızın düzgün cavabı olacaq E variantı. Niyə? Çünki karbon özü 12-dir, ayağında da 2 var, 12 vurulsun 2 üstə gəlir. Hidrogen özü 1-dir, ayağında da 2 var, 1 vurulsun 2. Bu da bərabər olacaq 26-ya. Digərlərinin hamısını hesablasaq görəcəyik ki 29-dan artıqdır. Təkcə E variantında isə 29-dan balacadır. Keçək 6-cı suala. Bərabər həcmdə götürülmüş azot və karbon qazından ibarət qaz qarışığının heliuma görə nisbi sıxlığını tapın. Deməli bizə bərabər həcm deyir, amma demir neçə litr götürülüb. V1 götürürəm x. O zaman V2 də bərabər olacaq x. Sonra m1-ə baxırıq. m1 bizə azot qazı demişdi. Azot qazında MR-i 28-dir. Sonra m2 bərabər olacaq 44. Bizim düsturumuz var idi. E, düsturumuza görə belə bir şeydir. M orta = e, V1 M1 + gəlirəm V2 M2 bölünsün V1 + V2. Bu da bərabərdir. Deməli V1-in yerinə qoyduq x-i vurulsun 28, üstə gəlirəm V2-nin yerinə qoyduq x-i vurulsun 44 bölünsün V1 + V2, yəni x + x. Bu da bərabər eləyəcək. Deməli 28x 44x onları toplayanda eləyəcək 72x, aşağıda da eləyəcək. Deməli yuxarıda oldu 72x, aşağıda da oldu 2x. Bu da bərabər eləyəcək 36. Dəyər şəcirlər indi deyir ki, bu qaz qarışığının heliyuma görə nisbi sıxlığını tap bunu. Biz burada m ortanı tapdıq. M ortanı tapandan sonra Ər bir qazın digər qaza görə nisbi sıxlığından söhbət gedirsə, onda birinci qazın MR-ini ikinci qazın MR-inə görə MR-inə dadusu böləcək. Yəni D H2, yəni hidrogenə görə bərabərdir 36-nı, yəni bu M ortanı böləcək hidrogenin MR-inə. Hidrogenin MR-i də dadusu görə e, heliumun MR-inə. Ha burada hidrogen xelium yazmadı. Heliumun MR-i 4-dür. 36-nı da 4-ə böləndə eləyəcək 9. Keçək, yəni sualımızın üçüncü cavabı olacaq B variantı. Keçək 7-ci suala. Bizə ə, bir qaz verilibdi və deyir ki, normal şəraitdə sıxlığı A-dırsa, e N-i müəyyənliyin. Deməli, rho bərabərdir A-dır. Sonra biz bilirik ki, ə, M nəyə bərabər olacaq? M CnH2n+2. Bunu hesablamaq üçün baxın, karbonun özünün ayrı 12-dir. Ayağında da N var. 12 vurulsun N üstə gəlirəm. Hidrogen özün ayrı 1-dir. Baxın burada verilibdi. Ayağında da 2N+2 var. Deməli bu maddənin ümumi lidə M-i 14N+2-dir. Bu şəkildədir. Ha hə, indi biz düsturumuz bu şəkildədir. Düsturda olan e, deməli verilənləri yerinə qoyaq. Öl i̇lk öncə düsturumuzu yazaq. Ro bərabərdir M bölünsün 22.4-dür. İndi Ro-nun əvəzinə A yazırıq bərabərdir. M-in əvəzinə yazırıq 14n + 2. V-nin də əvəzinə, yəni 22.4 də V maliyardı bu. Bunu yazırıq. Burdan bax. Deməli 22.4a = 14n + 2. Hər tərəfi 2-yə e, islah etsək, deməli 11.2a = 7n + 1. 1 e, deməli keçsin sol tərəfə. 11.2a - 1 = 7m. m də buradan bərabər olacaq. 11.2a - 1 / 7. Yəni sualımızın düzgün cavabı E variantı olacaq. Keçək sonuncu suala. Hansı al reaksiya daxil olan maddələrin həcmin nisbəti 1/3 nisbəti kimidir? Həcm nisbətlər qanunu var. Bu qanuna görə reaksiya girən maddələr, daha çox qazların həcmlərinin bir-birinə nisbəti kiçik tam ədədlərin nisbəti kimidir. Amma baxın, e, mən xüsusən vurğuluram qazların. Deməli, gəlin bir-bir e, A variantını keçək. Gəlin e, A doğru cavabımız A variantıdır. A variantını keçirik. Gəlin baxaq. B variantında baxın alüminium bək maddədir, kükür bək maddədir. Onu bu getdi. Mən qazlardan söhbət eləməliyəm. C variantında da dəhincinin maqnezium bək maddədir. Onu da gedir. <coughs> Yəni variantında da təbii ki, hidrogen qaz olsa da, CH6 qaz da ilə olur. Bu da getdi. A və D variantları arasında qalırıq. D variantında 2-nin 1-ə nisbətindədir. Baxın, əmsal yoxsa bu 1 deməkdir. 2-nin 1-ə nisbətindədir. Ona görə bu da olmaz bizə, çünki nisbət 1-in 3-ə deyib. A variantında isə baxın, heç nöqtə qabağında deməli 1-dir. Burada da 3-dür. Aha, burada 1-in 3-ə nisbətindədir. Ona görə sualımızın düzgün cavabı A variantı oldu. Dəyərləşdiricilər, diqqətinizə görə təşəkkürlər.